Bu yaxınlarda Rusiyalı alimlər gələcəkdə xərçəngə səbəb olan infeksiyaların adını açıqlayıb. Bu siyahıda qızılca da olub. Səhiyyə televiziyasında qonaq olan uzman pediatr neonatoloq Yalçın Mirzəzadə sadalanan infeksiyaların mümkün patologiyalarına münasibət bildirib. Bu yayğınlıq demək olar ki, peyvəndsiz bütün insanların və risk qrupunda olan immun yetməzlikli hamilələr daxil bir çox insanların qızılca xəstəliyi ilə infeksiyalaşmasına səbəb olur. Sıxlıq artdıqca təbii ki, qızılcaya bağlı fəsadların da sıxlığı artır. Normal şərtlərdə qızılca əslində çox yüksək fəsad faizinə sahib olan bir xəstəlik deyil, amma xəstə insanların sayı artdıqca təbii ki, fəsadlarda daha çox görməyə başlayırıq. Qızılca bədəndə latent qalan bir mikrob deyil. Bədəndə olur, kəskin bir dövrü olur, o dövr keçdikdən sonra bədəndən atılır, çıxır. Sadəcə qızılcanın bədəndə yaratdığı bir uzun müddət bir fəsad var. Biz buna subakut sklerozan parensefalit deyirik ki, hansı ki uşaq insanlarda 20 il, 25 il, 30 il sonra bir anda beyində, beyin qışalarında ciddi zədə və müalicəsiz bir beyin xəstəliyi, nevrolojik bir xəstəliklə nəticələnə bilir. Ona görə sadəcə qızılca oldu, bitdi deyə düşünmək lazım deyil. Qızılcanı zamanında peyvəndlənib olmaması üçün əlimizdən gələn etməmiz lazımdır. Xərçəng yaradan viruslardan birisi deyil. Xərçəng yaradan viruslar uşaqlıq yaş qrupunda daha çox papiloma virus dediyimiz Epstein-Barr virusu kimi dediyimiz viruslardır. Onlar biraz daha kəskin əlamətlər özünü göstərməklə bərabər xronikləşməyə meyilli olan xəstəliklərdir və tamamilə fərqli qrup viruslardır bunlar. Yalçın Mirzəzadə infeksion xəstəliklərin sağaldıqdan sonra da bədəndə uzun müddətli fəsadlar yaratdığını təsdiqləyib. Uzman pediatr məhz buna görə beynəlxalq normalar çərçivəsində tövsiyə edilən peyvəndlərin vaxtında vurulmağının vacibliyinə diqqət çəkib.